Videoya keçməzdən əbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Haber verdiğimiz kimi Prezident İlham Əliyev Akif Süleymanovun Azərbaycan Texnologiya Universitetinin rektoru vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Süleymanov uzun illərdir ağır xəstəlikdən əziyyət çəkirdi. O, səhhəti ilə əlaqədar olaraq 2020-ci ilin əvvəllərindən etibarən rektor səlahiyyətlərini faktik olaraq yerinə yetirə bilmirdi. İşə 3-4 nəfərin köməkliyi ilə gəlib gedən Süleymanov Ali Təhsil Ocağının idarə olunmasında heç bir rol oynamırdı. Səhhətinin getdikcə ağırlaşması üzündən nəinki tədbirlərdə çıxış edərkən, hətta Azərbaycanın dövlət himni oxunarkən də yerindən qalxa bilmirdi. Bununla bağlı sosial şəbəkələrdə də tez-tez müxtəlif görüntülərə rast gəlmək olurdu. Azərbaycan Texnologiya Universitetində çalışan müəllimlərin iddiasına görə adı çəkilən təhsil müəssisəsinə de-facto rəhbərliyi Akif Süleymanovun biznes fəaliyyəti ilə məşğul olan oğlu Şamil həyata keçirirdi. Təhsil sektoruna tamamilə yad olan Şamil ATU-da strateji postlara öz yaxın dostlarını təyin etməsi təhsil müəssisəsində çalışan müəllimlərin ciddi etirazına səbəb olmuşdu. Müəllimlərin fikrincə Akif Süleymanovun işdən çıxarılması universitetdə köklü kadr dəyişiklikləri ilə müşahidə olunacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.